Ayla. İfa edir Heydar Perviz Abiyev Hüseyin. Namerdi kim çağırdı? Göydən ölüm yağırdı. Dillə demək ağırdı. Laylay xocalım laylay. Bizə hansı ad yaraşır? Demək ki, fəryad yaraşır. Bu xalqa cihad yaraşır. Son qoy giley güzarına. Laylay çalma xocalma. Daş üstə daş mı qaldı? Salamat baş mı qaldı? Gözümdə yaş mı qaldı? Laylay xocalım laylay. Yalanları duymadık mı? Boş vədlərə uymadık mı? Laylalardan doymadık mı? Bir cavab ver sualına. Laylay çalma xocalma. Bu torpağın canısan. Selə dönmüş qanısan. De kimin qurbanısan? Laylay xocalım laylay. İllərlə yatdıq beləcə. Hünəri artdı beləcə. Son həddə çatdı beləcə. Düşün döyüş yollarına. Laylay çalma xocalma. Laylay çalma xocalma. Müharibənin öz qanunları var. Həmin qanunlara görə qocalara, uşaqlara, xəstələrə əl vurulmur. Xocalı faciəsi isə bütün bu qanunları puç etdi. Xocalı faciəsinin dağı, sızıltısı Azərbaycan xalqı ilə birlikdə yaşayacaq. Bu faciə neçə neçə ananı oğulsuz, bacını qardaşsız qoydu. Neçə övladımızın ata həsrəti, ana nisqi ilə böyüməyə məcbur etdi. Şəhid olmaq ölmək deyil. Tanrı dərgahında ən üst mərtəbəyə yüksələrək cənnəti qazanmaqdır. Əbədiyyətə qovuşmaqdır. Necə ki biz varıq, şəhidlərimiz də bizimlə yaşayacaq. Nə qədər ki Azərbaycan var, şəhidlərimiz ömrümüzdə, günümüzdə, dilimizdə, özümüzdə yaşayacaqlar. Çıxış edir Cəfərli Həsən. Gözləyib, gizləyib zaman sirrini, dəyişir dünyanın işi amalı, deyərsən yetişir qiyamət günü, vədəsiz küləklər əsir Xocalı. Səhv gəldi fevralın 26-sı, al qana qərq oldu bulaqlarda su, qəfildən vuruldu bir yurdun yası, bir kəsə çatmadı səsim Xocalı. Od yağdı, el düşdü, küyə təşviş.